dekabr 2021-ci il Azərbaycan Respublikasının Ali Başkomandanı, Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Heydaroğlu Əliyevin doğum günüdür. Biz yeni İctimai Nəzarət Təşkilatı olaraq Azərbaycan Respublikasının Ali Başkomandanı Cənab İlham Əliyevi Yeni İctimai Nəzarət Təşkilatının kollektivi adından təbrik edirik. Allahdan ona uzun ömür, can sağlığı arz edirik. Biz Cənab Prezidentimizin İctimai Nəzarətə çağırışına qoşularaq Cənab Prezidentimizin bizə göstərdiyi etimadı doğrulacağımıza vicdanla söz veririk.